Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sfera Az Dövlət Statistika Komitəsinə istinadən xəbər verir ki, 2022-ci ildə maaşlarda artım sürəti böyükdür və aybay artım sürəti bir qədər də güclənir. Yanvar ayında maaşlar orta hesabla 10,3% artdığı halda, birinci rübün sonunda 13,4%, yanvar mayda 14%, ilin birinci yarısında isə 14,2% artıb. Maaşların 15% artması pensiyaların da bu qədər artırılması ilə nəticələnəcək. Məsələn, 250 manat pensiya alan şəxs əmək haqlarındakı artımın hesabına gələn ilin yanvarından 287 manat 300 manat pensiya alan şəxs 345 manat, 350 manat alan şəxs 402 manat, 400 manat alan şəxs 460 manat və sairə məbləğlərdə pensiya alacaq.